Aprelin 10-da iki Ermənistan vətəndaşının şərti sərhədi pozaraq Azərbaycan ərazisinə keçməsi, üstəlik təxribatın qarşısı alınan zaman hərbçimizin yaralanması əvvəlcə rəsmi İrəvan tərəfindən təksib olunsa da, sonradan etiraf edildi. Hətta hərbçimizə atəş açan erməni sərhədçilərə qarşı cinayət işi də açıldı. Düzdür, ermənilər həmişəki kimi bu təxribatı da gizlətməyə çalışdılar. Bakının təqdim etdiyi sübutlar fonunda onların etiraf etməkdən başqa çıxış yolları qalmadı. Lakin bu, o demək deyil ki, ermənilər kimlərəsə arxalanıb hər dəfə bir bəhanə ilə təxribat törədəcək, sonra da təksib eləyəcəklər. Azərbaycan da araşdırma aparmaq məcburiyyətində qalacaq. Bəs belə olan halda ermənilərin təxribatlarının qarşısını əvvəlcədən almaq və ya yerində araşdırma aparmaq üçün hansı metodlardan istifadə edilməlidir? Məsələn, şərti sərhəddə video müşahidə kameraları quraşdırmaq mümkündürmü? Bu günlərim Azərbaycan ordusunun durduğu mövqelər məhz Azərbaycan ordusuna istər vizual, müşahidə və eyni zamanda optik cihazlar olsun, texnika avadanlıqlar olsun, məhz düşmən tərəfindən istənilən hərəkəti izləməyə imkan yaradır və xüsusilə qeyd edək ki, Ermənistan tərəfinin son dönəmlərdə həyata keçirdiyi təxribatlar var idi ki, məhz Azərbaycan tərəfi həmin o video materialları təqdim etdikdən sonra Ermənistanın bundan bağlı geri addım atdığını və xüsusilə də məsələnin araşdırma ilə bağlı fikirlər səsləndirdiyini biz müşahidə etdik. Azərbaycan tərəfi istənilən halda düşmənin bütün fəaliyyətini izləyir və qabaqlayıcı istənilən tədbiri həyata keçirə bilər. Təbii ki, sərhəddəki istənilən təxribat dövlətlərin suverenliyi və ərazi bütövlüyünə qarşılıqlı hörmət prinsipinə xələl gətirdiyi üçün bölgənin təhlükəsizliyini də sual altında qoyur. Bu kontekstdən yanaşsaq, sərhəd məsələsində ermənilərin etirafı və təxribatçılara qarşı cinayət işinin açılması Azərbaycanın növbəti uğuru və regional sabitliyə verdiyi töhfənin daha bir nümunəsidir. Bugün Avropa İttifaqının missiyası var, hansı yolda fəaliyyət göstərir. Ermənistan tərəfindən belə təxribatın həyata keçirildiyi faktı ortaya qoyulsa belə, hər hansı bir xəbərdarlıq və yaxud da Ermənistana hər hansı bir təzyiqin etdiyini biz müşahidə etmirik. Əlbəttə, bu bir daha ikili və riyakar siyasətin nəticəsi olduğunu göstərir. Və məhz bu günləri bir daha bütün dünya ictimaiyyəti görür ki, məhz sülhün pozulmasında, təxribatın törədilməsində məhz Ermənistanın hərbi siyasi rəhbərliyinin ciddi şəkildə dırnaqarası fəaliyyəti var. Ancaq bu heç bir halda məhz Ermənistanın bu günə qədər olduğu kimi yenə də bundan sonra da hər hansı bir uğur gətirməyəcək. Tam əksin olaraq, baş verənlərin ağır nəticələrindən yalnız Ermənistanın hərbi siyasi rəhbərliyi məsuliyyət daşıyacaq. Aydın məsələdir ki, Azərbaycanla Ermənistan arasındakı problemli məsələlər ikitərəfli formatda müsbət həllini tapa və nəticədə bölgədə əminəmanlıq təmin oluna bilər. Necə ki, bunun nümunələri də mövcuddur. Bu həm də bölgədə yeni gərginlik ocaqları yaratmaq istəyən üçüncü tərəflərin planlarını pozacaq.